Akşamınız hayır olsun değerli tamaşaçılar. Favorit Production'ın təqdimatında Milli Səs layihəsidir. Ve artık Milli Səs layihəsində yarım final günüdür. Bu günlərim finalın taleyi həll olunur. 3 iştirakçımız yarım finalda mübarizə aparacaqdır. Onlardan biri məğlub olacaq. Digər 2 iştirakçımız isə finala vəsiqə qazanacaq. Ve beləliklə gələn həftə eyni vaxtda, eyni məkanda biz sizinlə ilin Milli Səsini seçəcəyik. Odur ki, xəbərdar oldunuz, fəal olun və mən bir-bir təqdim edirəm bizim iştirakçılarımızı. İlk olaraq iştirakçımız Qavil Bəhrəmov. Bir səs üçün 93-213, 15 səs üçün 93-229 və 30 səs üçün 93-250-yə boş SMS göndərməyiniz kifayətdir. Növbəti iştirakçımız Arzuman Laçınlı. Bir səs üçün 93-214, 15 səs üçün 93-104 və 30 səs üçün 93-106-ya boş SMS göndərməyiniz kifayətdir. Və nəhayət sonuncu iştirakçımız Novruz Cəfərzadə. Bir səs üçün 93-215, 15 səs üçün 93-103 və 30 səs üçün 93-107-yə boş SMS göndərməyiniz kifayətdir. Xoş gəlmişsiniz, uğurlar arzulayıram hər üçünüzə də. Yarın final günüdür, yəqin ki, yaxşı hazırlaşmışsınız. Və səs faizləri, hal-hazırda olan səs faizləri verilişin əvvəlində hər birimizə maraqlıdır. Gəlin birlikdə səs faizlərinə baxaq. Beləliklə, Novruz Cəfərzadə 33,43 səs faizi var. Qavil Bəhrəmov 33,72 səs faizi var və Arzuman Laçınlı 32,85 səs faizi var. Demək olar ki, bərabərdir. Qavil Bəhrəmov birinci yerdədir, Arzuman sonuncu yerdədir. Səs verməyə start verirəm, artıq fəal olun, səs göndərin. Sözsüz ki, bu günlərim, bax bu müsabiqənin taleyini yalnız və yalnız əziz tamaşaçılar siz həll edirsiniz. Və sizinlə birlikdə dəyərli mənsublarımız da var ki, bizim iştirakçılarımıza qiymət verirlər. Hər həftə olduğu kimi bizimlə birlikdə bu günlərim əməkdar incəsənət xadimi, Aşıqlar və Bəstəkarlar Birliyinin üzvü, sevimli bəstəkarımız Tahir Əkbər bugün bizimlədir. Xoş gəlmişsiniz Tahir müəllim və Respublikan əməkdar artisti qonağımız var, onu deməliyəm. Respublikan əməkdar artisti Gözəl xanım, Firuzə xanım İbadova bu günlərim bizimlə birlikdədir, xoş gəlmişsiniz. Eşidəcəyik Tahir müəllim sizi, lakin biraz gözləyək. Çünki yarın final günüdür, çox vacib bir məqamdır. İştirakçılarımızın yəqin ki, ürək sözləri var, müraciətləri olacaqdır. Gəlin iştirakçılarımızı eşidək. Buyur Qavil, sizdən başlayacaq. Çox sağ olun, İslam müəllim. Mən gözəl müsiflərimizi salamlayıram, Tahir Əkbəri, gözəl xanımımız, səhnəmizin gözəl ulduzu, gözəl xanımımız, xoş gəlib. Mən Şamaxı rayonundan dəstək gözləyirəm, Hacı Şirinbala əmimlə, Şirinbala əmimin evlatları Şəmidən, Rasiyyədən, Şəmidən dəstək gözləyirəm, İlkindən dəstək gözləyirəm, Zakir əmimlə dəstək gözləyirəm, Müşfiq qəsəbəsindən, Hacı Mecdundan, sahibdən dəstək gözləyirəm, bu qədər. Buyurun, alqışlayırıq Qabil Bəhrəmovun. Axşam seyir, İslam Məllim. Efirdən bizi istəyən tamaşaçılarımızı salamlayıram. Gözəl bəstəkarımız Tahir Əkbəri salamlayıram. Gözəl sənətkarımız Firuzə xanım İbadova, sənəti qarşısına baş əyirəm. Və Məhərrəm daima səs gözləyirəm. Daim oğlu Elşən İngiltərədədir, təhsilini davam etdirir. Ondan səs gözləyirəm, dəstəkdir mənə. Gözəl sənətkarımız, əvəzsiz sənətkarımız, rəqibsiz sənətkarımız Tacir Məllim Şahman oğlu mənə dəstəkdir. Onu ürəkdən salamlayıram, onun qarşısına baş əyirəm. Xalqımızdan səs gözləyirəm, Ağdam rayon icra hakimindən səs gözləyirəm, Cavabərlərdən səs gözləyirəm. Çox sağ olsunlar. Buyurun, alqışlayırıq Noruz Cəfərzadəni də. Buyur Arzuman. Çox sağ olun, axşamınız xeyir olsun. Mən də burada yerləşən dəyərli müsiflər heyətimizi salamlayıram, Tahir müəllimi salamlayıram, Gözəl xanım müəllimimiz Firuzə xanım İbadovanı salamlayıram, xoş gəlmişsiniz. Və mən Laçınımızın aqsaqqalı başda olmaqla bütün Laçınlılardan dəstək gözləyirəm. Məni tək qoymasınlar, yenə də əvvəl kimi dəstəkləsinlər. Bir daha yenə irəliyən dəqiqələrdə öz səslərimizi istəyəcəyik. Çox sağ olun. Alqışlayırıq Arzumanı da. Və Tahir müəllim, sizi işləyəcəyik. Mən iştirakçılarımızı yerinə alıram. Çox sağ olun, uğurlar. Birazdan ifaları işləyəcəyik. Tahir müəllim, buyurun işləyəcəyik. Axşamınız xeyir olsun. Mən tamaşaçıların hamısını salamlayıram. Musiqiçilərimizi salamlayıram. Və bugün doğrudan da bizim üçün böyük bir sürprizdir. Bizim çox dəyərli qonağımız, gözəl xanımımız, gözəl sənətkar Firuzə xanım İbadovanı mən.
Burada deməli üç keçən dəfə deməli milli səsin finalçısı və qalibi deməli Elmar Qədimovdur. Salamlayıram səni də. Və demək istəyirəm ki, bu gün pol finaldır. Və bu gün bir nəfər buranı tərk edəcək və nəhayət bir çıxacaq finala. Amma çox maraqlıdır ki, bu ifaçılar hərəsi bir janrı bəkəmdə təmsil edir. Bir qalib aşıq musiqisini, sonra deməli Arzuman, deməli Novruz bağışla xanəndə sənətini və müğənni mən deyirdim, müğənni haradasa xanəndə, yəni ki bizim Novruz. Və ona görə də bu maraqlı bir yarışma olmalıdır. Siz görürsünüz, ayrı-ayrı istiqamətlərdə. Hamısı milli səsin tərkibindədir, sözsüz ki. Mən yeganə sizdə arzulayıram ki, yəni burada səfərbər eləyək sözümüzü. Yəni, artıq da həyəcana yer yoxdur, finaldır. Bir gün həll edici mən deyərəm ki, bu yarış olacaq. Və nəhayət biz o qalibi. Bilirsiniz, mən qalib deyəndə burada uduzan olmayacaq yenə də. Qalib bizim musiqimiz olacaq. Və ona görə də mən sizin hamınıza uğurlar arzulayıram. Və yəni bacardığı qədər, yəni ürəklə, həvəslə siz nümayiş etdirin sənətinizi. Uğurlar arzulayıram. Təşəkkür edirəm. Alqışlayırıq Tahir Əkbəri. Firuzə xanım, yəqin ki sözünüz var. Buyurun, eşidirik sizi. Axşamınız xeyir olsun. Hamınıza əvvəla uğurlar arzu edirəm. Çox gözəl işlər görürsüz, Tahir müəllim. Yəqin Zöhrə xanım da indi gələr. Gəlir Zöhrə xanım da. Çox sevirəm münsiflər heyətini açıram hər dəfə televiziyanı. Seyr edəndə onların seçimi çox düzgün, çox deyərdim ki, şəffaf bir vəziyyətdə keçir axşamınız xeyir. Və məni Zöhrə xanım bura bu gün mən deyərdim bütün ifaçılar bizim üçün əzizdir. Amma mən bura bu gün bir ifaçıdan ötürü gəldim. Mənə çox xoş təsir bağışladı və hətta Həç xanımın gözləri yaşardı Zöhrə xanım. Bəli, Novruzun Cəfərzadənin ifasından sonra Məmməd Bağırzadə çox böyük sənətkarımızın mahnılarını ifa edəndə çox düzgün kantanın səliqə səhmanını saxlayaraq çox gözəl sözləri yerli yerində, nöqtə, virgül, yəni mahnının samit, sait səsləri hamısı yerində idi. Bu mənə elə ləzzət elədi və mən bugün başqa bir verilişdən çıxdım, gəldim ki bura qonaq cismində Tahir müəllim Zöhrə xanım. Öz ürək sözlərimi deyim ki, yəni gözəl ifaçılara yer vermək lazımdır. Onlar üçün qapıları açmaq lazımdır. İstedadlı insanlara kömək edək ki, istedadsızlar onsuz da özləri gedəcək. Bu qədər. Mən sizi təbrik edirəm. Novruz Cəfərzadə. Təşəkkür edirik. Alqışlayırıq Firuzə xanım Badovuna və alqışlayırıq Zöhrə xanım Abdullayeva. Respublikanın əməkdar artisti bugün bizimlə birlikdədir. Dəyərli müsibimiz. Zöhrə xanım, xoş gəlmişsiniz. Sağ olun. Axşamınız xeyir. Bütün tamaşaçıları salamlayıram. Bugünkü iştirakçılara, hamısına müvəffəqiyyət arzu edirəm. Və bir də ki, bunlar üçündən biri çıxmalıdır, hə İslam? Bir nəfər məğlub olur, iki nəfər finala. İki nəfər finala qalırdı. Vay dədə var, hamısına bollu SMS arzulayıram. Müvəffəqiyyətlər. Alqışlayırıq dəyərli müsiflərimizi, hal-hazırda olan səs faizlərinə bir daha baxırıq. Novruz Cəfərzadə 33,14 səs faizi var. Qabil Bəhrəmov 33,87 səs faizi var. Və Arzuman Laçınlı 32,99 səs faizi var. Reklam fasiləsindən sonra bizim iştirakçıların ifalarına eşidəcəyik. Siz fəal olun, səs göndərin. Reklamlar. Bir də axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Favorit Production'un təqdimatında milli səs layihəsidir. Bugün yarım final günüdür. Üç iştirakçımız mübarizə aparır, onlardan biri məğlub olacaq. Digər ikisi isə gələn həftə
finalda mübarizə aparacaqlar. Odur ki, fəal olun, səs göndərin və səs faizlərinə baxırıq. Novruz Cəfərzadə 32,81% səs faizi var. Qabil Bəhrəmov 33,53% səs faizi var və Arzuman Laçınlı 33,67% səs faizi var. Özünüz də görürsünüz, veriliş başlayandan bəri səs faizləri necə dəyişirsə, artıq Novruz sonuncu yerdədir, birinci yerdə Arzuman Laçınlıdır. Alqışlayırıq hər üç iştirakçımızı və ifaları eşidəcəyik. İlk olaraq Qabil Bəhrəmovu dəvət edirəm səhnəyə. Buyurun Qabil, yəqin ki, ürək sözlərin olacaq, eşidirik səni. Sağ olun müəllim, bir daha Şamaxdan dəstək gözləyirəm, dostlardan, tanışlardan, əl yoldaş qardaşımdan. Sehrabovdan dəstək gözləyirəm, tapdıq dövlətdən dəstək gözləyirəm. Sağ olun, oxuyacağım bir gözəl müxəmməs olacaq, aşıq mahnısı. Allah qanqana rəhmət eləsin, elimiz aşıq şakir repertuarına. Azad bir qız. Buyur. Azad bir kız gelip bana, azad bir kız gelip bana, gezir baylana baylana, gezir baylana baylana, gezir baylana baylana, ya baylana ya baylana. İçim eşkim ulağından, gəldirmədun sana ağından, hey, gəldirmədun sana ağından, hər gün səni budaqından, hər gün səni budaqından, üzür boylana boylana, üzür boylana boylana, üzür boylana boylana, ya boylana, ya boylana. Və
öz xalqımın, öz yurdumun vurğunuyam. Öz xalqımın, öz yurdumun vurğunuyam mən. Bundan da gözəl, bundan da gözəl. Bir dəfə demir anana, bir dəfə anana. Təşəkkürlər Qabil Bəhrəmov və hal-hazırda olan səs faizlərinə baxıram. Noruz Cəfərzadə 33,76 səs faizi var. Qabil Bəhrəmov 33,19 səs faizi var və Arzuman Laçınlı 33,5 səs faizi var. Fəal olan səs göndərin. Özü də görürsünüz ki, yenə səs faizlərində dəyişiklik var. Noruz birinci yerdədir. Arzuman sonuncu yerdədir. Hər bir səs həllidicidir. Odur ki, fəal olan səs göndərin və növbəti İştirakçımız Arzuman Laçınlını dəvət edirəm səhnəyə. Buyur Arzuman, yəqin ki, sənin də sözlərin olacaq, eşidirik sənə. Çox sağ olun İslam bəy, millətlərəm. Bir də Azərbaycan xalqını salamlayıram. Gözəl aparıcı Natiq Dağlar oğlu mənə dəstək olur. Toylar kralı Habil Laçınlı mənə dəstəkdir, millətlərəm. Və bir təbrikim də var İslam bəy. Natiq Dağlaroğlunun övladı Zəkəriyyə Bala müsəlman dünyasına qədəm qoyur. Bu münasibətlə Zəkəriyyə Bala ürəkdən təbrik edirəm. Atasına, anasına layiqli bir övlad olsun. Arzuman, burada mən, üzr istəyirəm, burada Natiqə mən də göz aydınlığı verirəm. Dostumuzdur, qardaşımızdır. Təbrik edirəm. Buyur, İfan nə olacaq? Çox gözəl, biz də təbriklərə qoşuluruq. Laçı rayon Mədəniyyət Şöbəsinin müdürü Yusif müəllim başda olmaqla mədəniyyət işlərinə dəstək gözləyirəm. Bir daha minnətdaram. İfam, ana dünyası mahnısı, bizim gözəl sənətkarımız, böyük sənətkarımız Məhəmməd Bağır Bağırzadənin repertuarından olan ana dünyası. Buyurun. Buyur. Bizi böldü boya boya
başa çatdırım da sən bəlkə min namərdəsən başa imsən Biz bədəb boya başa çatdırım da sən bəlkə min namərdəsən başa imsən Sevişdə Sən məni yaşadan canım sana əzdim anam ağla əzdim anam ağla mən ölsəm anam ağla yad kızı yad oğlu hamısı yad anam ağla Təşəkkürlər Arzuman Laçınlı və səs faizlərinə baxırıq. Novruz Cəfərzadə 32,55 səs faizi var. Qabil Bəhrəmov 33,93 səs faizi var və Arzuman Laçınlı 33,52 səs faizi var. Səs faizləri yenidən dəyişdi. 33,55 səs faizi var Novruz Cəfərzadənin. Qabil Bəhrəmov 32,24 səs faizi var və Arzuman Laçınlı ifasından sonra səs faizləri artaraq 34,21 səs faizi oldu. Və alqışlarınızla Novruz Cəfərzadəni dəvət edirəm səhnəyə. Buyur Novruz, yəqin sənin də sözlərin var, eşidək səni. Bir daha hər kəsə salamlayıram. Zöhrə xanım, bir daha salamlayıram. Gözəl sənətkarımız, Respublikamız əməkdar artisti Firuzə Bədova, sənəti qarşısına baş əyirəm. Gəl, hamımız dəstəkdir. Və xalqımızdan səs gözləyirəm, Cəbrəl Cəbatdan səs gözləyirəm. Təhsil aldığım Ağdam Musiqi Kolleci, başda Lara xanım direktor. Onun qarşısına dəstək gözləyirəm. Oxuyacağım mahnı, musiqisi Məhəmməd Barı Bağırzadə, sözləri Zivər Ağayeva. Səni kimdən xəbər alım? Buyur. Və Rahim qardaşımızı salamlayıram, böyük sənətkarın oğlu dəstək olun. Buyur. Yaldığı
Təşəkkürlər Novruz Cəfərzadə səs faizlərinə baxırıq. Novruz Cəfərzadə 33,82 səs faizi var. Qabil Bəhrəmov 31,97 səs faizi var və Arzuman Laçınlı 34,21 səs faizi var. Və dəyərli tamaşaçılar öz səsinə, öz ifasına güvənən hər bir kəs diqqətli olun. Növbəti Milli Səs layihəsinin iştirakçısı olmaq istəyirsinizsə 050-783-8212 və bu ekranda gördüyünüz telefon nömrəsini yazırsınız. Veriliş bitəndən yarım saat sonra nömrə aktiv olacaqdır. Zəng vurursunuz və qeydiyyata düşürsünüz. Həmçinin reklam fasiləsi zamanı səs göndərməyi unutmayın. Reklamlar. Bir də axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Favorit Production-un təqdimatında Milli Səs layihəsidir. Bugün yarım final günüdür. Üç iştirakçımız mübarizə aparır, onlardan biri məğlub olaraq layihəni tərk edəcəkdir. Digər ikisi isə gələn həftə eyni vaxtda, eyni məkanda, Lider kanalında axşam saat 9-da final başlayacaq və finalda ilin milli səsi kimdir, bax o məlum olacaq. Bunu isə yalnız və yalnız siz həll edirsiniz öz göndərdiyiniz səslərlə, SMS-lərlə və hal-hazırda olan səs faizlərinə baxırıq. Novruz Cəfərzadə 34,8 səs faizi var, Qabil Bəhrəmov 31,71 səs faizi var və Arzuman Laçınlı 34,21 səs faizi var. Alqışlayırıq hər üç iştirakçımızı. Səs faizləri get-getə daha da dəyişir. Hər bir səs həll edici də unutmayın. Və növbəti ifalar gələcək. İlk olaraq yenidən Qabil Bəhrəmovu dəvət edirəm səhnəyə. Qabil, buyur. Yəqin ki, səs faizlərində gerisən müraciətlərin olacaqdır. İşidirik sənə. Buyur, Qabil. Bir daha çox sağ olun, gözəl qardaşımız, gözəl müsiflərimizi salamlayıram. Mən Şəmaxar Rönləri yenə dəstək gözləyirəm. Hacı Şirin Vələməmdən dəstək gözləyirəm. Hacı Amirdən dəstək gözləyirəm. Zakirəmdən dəstək gözləyirəm. İlkin qardaşım, Rasiyyədən, Moskvadan bizə dəstəkdir. Şəmi qardaşım, Səyyar qardaşım, dəstək gözləyirəm. İlmar Qadimov qardaşım, məni dəstəkləmək üçün gəlib bura. İlmar qardaşım atasından dəstək gözləyirəm, onun dostlarından dəstək gözləyirəm. Oxuyacağım bir gözəl balan ərəkisi olacaq, aşıq mahnısı. Buyur. Bəli. Thank you.
hayran Nergis. Təşəkkürlər Qabil Bəhrəmov və səs faizlərinə baxırıq Arzuman. Laçınlı 33,64 səs faizi var. Novruz Cəfərzadə 33,89 səs faizi var və Qabil Bəhrəmov 32,47 səs faizi var. Fəal olun, səs göndərin. Bugün hələm yarım final günüdür. Bugün bir iştirakçımız məqlub olaraq layihəni tərk edir. Digər ikisi isə finala vəsiqə qazanır. Və növbəti iştirakçımız Arzuman Laçınlını dəvət edirəm səhnəyə. Buyur Arzuman. Ürək sözlərim varsa eşidək. Buyur. Buyur Arzuman. Sağ olun. Bir daha axşamınız xeyir olsun. Şəlvə kənd musiqi məktəbinin direktoru, çox hörmətli Azər müəllim mənə dəstək olur. Minnətdarım, çox sağ olsun. Və Qala qəsəbəsində mənə dəstək var. Başda Səxavət müəllim olmaqla oğlanları Elvin qardaşım, Elnur qardaşım mənə dəstək olurlar. Minnətdarım. Gözəl aparıcını yazı Kəlbəcərli mənə dəstək olur. Minnətdarım, çox sağ olsun. İfam böyük bəstəkarımız Sofiq Kuleyevin bəstəsi olan Neynim Neynim. Buyurun. Buyurun. Gel gel kumarım gönlüm
nigarı var. Benim bu alam ise bir kara gözlü nigarı var. Gece güldü sağımda ne sevdi ne kara yar var. Ederler derdi bilmezler beni. Cüzdanı üzül ya deder bilmezler kalanla bahar var. Aman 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 ay da da faydam ey. Çevirem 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 çevirem. Teşekkürler Arzumanlı Açınlı ve ses faizlerine bakırıq. Nuruz Cəfərzadə 32.99 ses faizi var. Qabil Bəhrəmov 34.06 ses faizi var. Ve Arzumanlı Açınlı 33.55 ses faizi var. Ve öz növbəti ifası için Nuruz Cəfərzadəni dəvət edirəm səhnəyə. Buyur Nuruz, eşidirik səni. Çox sağ olsun mənim. Bir daha salamlayıram xalqımızı. Yenə Məhərəm dayımdan səs gözləyirəm. Eluruz dayım, Ramız dayım dəstəkdir. Hamısından səs gözləyirəm. Oxuyacağım Mahnuqda Kəzimov. Bəs nə deyim? Buyur. Eşkimize
bak həsrət çəkəndə Bəs nə deyim məni sənsiz görəndə Bəs nə deyim məni sənsiz görəndə Deyim yara beni aldın tozlu yedi Əllərini əlim sənə üzdü ki Deyim yara beni aldın tozlu yedi Əllərini əlim sənə üzdü ki Yenlerini elimle sen özlüyüm Deyim yara beni aldın tozlu Yenlerini elimle sen özlüyüm Teşekkürler Noruz Cəfərzadə ve ses faizlerine bakırıq. Noruz Cəfərzadə 32,69 ses faizi var. Qabil Bəhrəmov 33,59 ses faizi var ve Arzuman Laçınlı 33,72 ses faizi var. Fəal olan ses göndərin bugün yarım final günüdür. Ve Tahir Məlim, eşitirik. Bilirsiniz, çok maraqlıdır ki, bugünkü çıxışlar, mən deyirdim ki, çok bir-birindən fərqlənmir. Təxminən yani eyni səviyyədə, yani qabarıq, yani ki, bilinmir ki, bak, bu bundan üstündür çox. Xırda qüsurlar var. Deyim sizə ki, belə qeyri-adi bir ifalar yoxdur, yəni belə də. Finalda, yəni öhdəsindən gəlirlər, çalışırlar, amma nəsə, bilirsiniz, maraqlı bir hələ ki, biz ifa gözləyirik. İndi yəqin ki, gələcəkdə olacaq. Burada müəyyən, bax, repertuar var, yenə də həmin o aşıq musiqisi yaxşı təmsil edirsən. Yenə də o bayaq ki, mən dediyim kimi, hələsi öz janrını təmsil edir, bacardığı qədər. Və belə mən deyərdim ki, yəni ümumiyyətlə çalışırlar, çalışırlar, səliqəli oxusunlar, dəqiq oxusunlar. Xırda qüsurları nəzərə almasaq, ümumiyyətlə stabil çıxışlardır. Bu, yəni ki, baxımdan sizə biraz da uğurlar bundan sonra. Təşəkkürlər, Tahir Əkbər. Zöhrə xan, buyurun, işləyirsiniz. Hər üçünə müvəffəqiyyət arzulayıram. Hər üçü bugün bərabər oxudu, düzəliblər, çalışıblar. Bilirsiniz, Qabil oxuyur, səsi o qədər xoşuma gəlir. Açıq səsi var, belə özünə arxayın səsi var, düz danışmaq. Aşıq janrında, hələ mən onun bəstəkar mahnılarını eşitmirəm. Öz janrında Qabil çox gözəl oxuyur. Bugün Ərzuman da yaxşı ifa elədi. Barxıtın səsi var, belə bəxmər kimi səsi var. Noruz da, özü də ki, Noruzun o qədər inteligentli surəti var ki. Aristokrat. Üçü də, mən heç nə deyə bilmərəm. Kimin pulu var, üçünə də səs versin. Çox sağ olun. Çox üzr istəyirəm. Onların, bax, o SMS göstəriciləri də təxminən oxuduqları kimidir. Yəni, başqa orada əks olunur hamısı. Buyurun, Firuzə xanım. Mən hörmətli həmkar bacım, Zəhrə xanım çox gözəl dedi. Tahir müəllim də çox gözəl qeyd elədi. Hər üçünün özünün öz səsinin bəli rəngi var. Öz seçimləri çox gözəldir. Mənim janrım lirik mahnı olduğu üçün bəli sən oxuduğun mahnını o mənim repertuarımdandır və bir çox müğənnilərimiz oxuyub onu. Hər üçünüzə müvəffəqiyyətlər arzu edirəm və mən yenə qeyd edirəm ki, belə çalışın üzərində. Yəni mən inanıram ki, yaxşı olar. Qəşəng. Və ona görə bugün gəlmişəm. Təşəkkür edirəm. Alqışlayırıq dəyərli müsahiblərimizi. Unutmayın ki, növbəti həftə finaldır. Final dedim, yadıma Milli Səs 2 layihəsi düşdü. Elmar Qədimov Milli Səs 2 layihəsinin finalçısı bugün bizimlə birlikdədir. Alqışlayırıq, xoş gəlmişsən Elmar. Və dəyərli tamaşaçılar, öz səsinə, öz ifasına güvənən bütün Azərbaycana səslənirəm. Milli Səs 4 layihəsinin iştirakçısı olmaq istəyirsinizsə 050-783-8212 Bax, bu ekranda gördüyünüz telefon nömrələrinə zəng vuraraq qeydiyyata düşə bilərsiniz. Veriliş bitəndən dərhal sonra zəng vura bilərsiniz, qeydiyyata düşə bilərsiniz. Və sözsüz ki, reklam fasiləsi zamanı unutmayın, səs göndərin, bugün yarım final günüdür. Fəal olun, reklam fasiləsindən sonra yenidən ifaları eşidəcəyik. Reklamlar. Bir də axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Favorit Production'un təqdimatında Milli Səs layihəsidir və bugünlərim
Yarın final günüdür, bir iştirakçımız məqlub olaraq layihəni tərk edəcəkdir. Digər iki iştirakçımız isə gələn həftə finalda yarışacaqlar. Və gəlin səs faizlərinə baxaq. Hal-hazırda olan səs faizləri: Noğru Cəfərzadə 33.34% səs faizi var. Qabil Bəhrəmov 32.68% səs faizi var. Və Arzuman Laçınlı 33.98% səs faizi var. Alqışlayırıq bir daha hər üç iştirakçımızı. Və artıq verilişimizin sonlarına doğru gedirik. Hər bir səs həlledicidir. Fəal olun, səs göndərin. Mən sizə söz verdiyim kimi növbəti ifaları eşidəcəyik. Yenə Qabil Bəhrəmovu dəvət edirəm səhnəyə. Buyur Qabil. Qabilin bugünkü verilişdə son ifasıdır. Buyur, eşidirik. Bir daha mən Şamaxı rayonuna dəstək gözləyirəm. Primorskidən Şahin qardaşım bizi izləyir. Birinci veriliş başlayanda mənə dəstəkdir. Gözəl qardaşımla dəstək gözləyirəm. Zakir əmimlə dəstək gözləyirəm. Sakit müəllimlə dəstək gözləyirəm. Mənim çox gözəl, əzizim qardaşım, əl yoldaş qardaşımla dəstək gözləyirəm. Müşfiqdən Abdullah, Arif qardaşımla, Küloğlan qardaşımla, Nurlan qardaşımla dəstək gözləyirəm. Oxuyacağım yenə də bu həftə mən olduğu kimi aşıq mahnısı oxuyacağım, kəndimizi oxuyacağım. Buyur. Thank you.
Bizim yerden bir düz sana seyrede başı yaşın ağlar kırmızı. Akladın o senin sebeplerini almak gibi dudaklar kırmızı. Təşəkkürlər Qabil Bəhrəmov və səs faizlərinə baxırıq. Nuru Cəfərzadə 33,3 səs faizi var. Qabil Bəhrəmov 33,42 səs faizi var və Arzuman Laçınlı 33,55 səs faizi var və öz səs faizləri dəyişdi. Nuru Cəfərzadə 32,86 səs faizi var. Qabil Bəhrəmov 33,76 səs faizi var və Arzuman Laçınlı 33,38 səs faizi var. Təxminən 10 dəqiqə vaxtınız var, 10 dəqiqədən sonra mən səs verməni dayandıracağım. Odur ki, fəal olun və Arzuman Laçınlını dəvət edirəm səhnəyə. Buyur Arzuman. Çox sağ olun İslam bəy, mən bir daha Azərbaycan xalqına dəstək gözləyirəm, millətdaram. Bərdə şəhərində mənə dəstək var, Bərdənin Qaratəpə kəndində mənə dəstək olurlar. Başda Yılmar müəllim olmaqla, Eytiram müəllim, Firuz qardaşım, Vasif qardaşım mənə dəstək olurlar. Bərdənin Qarabucaq kəndindən Bayram müəllim mənə dəstək olur. Minnətdaram, iş yoldaşları mənə dəstək olur. Hər birinə təşəkkürümü bildirirəm. Və dostum Emin qardaşımın atası Pənah müəllim mənə dəstək olur. Laçının Quşlu kəndindən səs gözləyirəm. Çox sağ olun. İfam bizim böyük sənətkarımız. Allah qəni qədri rəhmət eləsin. Qula Şerovun repertuarından olan Haradasan. Buyur. Yüreğimdə o qədər sevgi varımdır vətənə. Yüreğimdə o qədər sevgi varımdır vətənə. Necə ki bülbül şeyda olur aşık çəmənə. İldi Fərhad gərək gülbəl olaydım bu günüyüm. İldi Fərhad gərək gülbəl olaydım bu günüyüm. Çünki mən aşıqəyəm, hər qosro bu şirin süpələyəm. Gəzləy qada vəfam, gəzləy qada vəfam, yol çəkdi, oramdayə, cəbrləyə, qılmaz idi. Yusuf gülpirə, ayam, anam, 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 yaram aram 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 aslı gül çiçək hardasan söylə ey mələk hardasan aslı gül çiçək hardasan söylə ey mələk hardasan həsrətin yaman imi həsrətin yaman imi gözməyi ürək hardasan gözməyi ürək hardasan həsrətin yaman imi həsrətin yaman imi gözməyi ürək hardasan
Söhbətim sözüm yolda gəl Yarın karalığdayam, yarın sağlığdayam Qalıbdır gözüm yolda gəl Qalıbdır gözüm yolda gəl Yarın karalığdayam, yarın sağlığdayam Qalıbdır gözüm yolda gəl Qalıbdır gözüm yolda gəl Təşəkkürlər Arzuman və səs faizlərinə baxırıq. Novruz Cəfərzadə 33,51 səs faizi var. Qabil Bəhrəmov 32,72 səs faizi var. Və Arzuman Laçınlı 33,77 səs faizi var. Fəal olun, təxminən 5 dəqiqədən sonra təxminən səs verməni dayandıracağım. Və son ifası üçün Novruz Cəfərzadəni dəvət edirəm səhnəyə. Buyur Novruz. Eşidirik səni. Cəbrəl cəmatdan səs gözləyirəm. Cəbrəllər dəstəkdir mənə. Yəni deyirəm, dayım oğlu İngiltərədən dəstəkdir, təhsil davam etdirir, ilişəni salamlayıram. Məhrəm dayımdan səs gözləyirəm. Elbrus dayım, Ramiz dayım, Mübariz dayım, hamısını salamlayıram. Hamısından səs gözləyirəm. Oxucağım mahnı, gözlərimin işığı sənsən. Şəfiq Axındova, sözləri Məstan Əliyev. Buyur. Sağ olma
yalnız dertlərə, günahsız yerə Neyrəm qalmışdın məni, saldı bu cəhlə Aslanlar yurdudu, şərəfli yurdu Aslanlar yurdudu, şərəfli yurdu Çox ceyran anlayıb, ürküttüm yurdu Eşkin tələsini hər yandan qurdu Kəmərdə düşməmiş qaldı bu ceyran aman Təşəkkürlər Novruz Cəfərzadə. Gəlin ürəkdən alqışlayaq hər üç iştirakçımızı. Artıq ifalar olmayacaq və hal-hazırda olan səs faizlərinə baxırıq. Novruz Cəfərzadə 33,159 səs faizi var. Qabil Bəhrəmov 33,7 səs faizi var. Və Arzuman Laçınlı 33,34 səs faizi var. Fəal olun. Son dəqiqələrdir, son səslərdir ki, göndərirsiniz. Özünüz də görürsünüz ki, demək olar ki, bərabərdir səs faizləri. Hər bir səs həll edicidir. Və sözsüz ki, dəyərli münsiflərimizin də fikirlərini öyrənəcəyik. Bugün Tahir müəllim sizdən başlayacaq. Bax, mən bayaq deyəndə ki, qeyri-adi bir şey yoxdur. Bax, bu üç ifa çox gözəl ifalar idi. Bax, əsr, bax, yarışmaya uyğun, bəli, həvəslə, ürəklə. Bu sonuncu ifa çox gözəl. Noruz, sən doğrudan da... Nümayiş elətdirdin, yəni öz bacarığın həddindən artıq sən demə, səndə yaxşı imkanlar var. O birisi ifaçılarda da çox gözəl, yəni həvəslə. Bax, mən ona görə burada ağzımanla qabil, bəli. Və mən deyərdim ki, biz peşman döyürük, bax, bu seçimə görə, bu finala yaxınlaşan müğənnilər layiqli müğənnilərdir. Yəni, xalqın gözü tərəzidir, hər adam öz seçimini eləyəcək. Sözsüz ki, bunlar kifayət qədər hamısı layiqdir o birinci yerə. Və qoy doğrudan da ən dəyərlisi layiq olsun, hamımıza uğurlar arzuluyor. Təşəkkür edirik, Tahir müəllim. Zöhrə xanım, buyurun. Bu günləri böyük-böyük sənətçilərimiz yad olundu. Tofiq Quliyev, Oqtay Kazımi, Qul Əsgərov, Məmməd Bağır Bağırzadə, Aşıq Şakir, Allah Şəfiqə Axundova, Allah hamısına qəni-qəni rəhmət eləsin, məkanları cənnət olsun. Şəxsən, üçünün də ifasından mən razıyam. Müvəffəqiyyət, çoxlu SMS-lər. Təşəkkür edirik və Fırıza xanım, buyurun, işləyirəm sizə. Mən də çox məmnun oldum. Hər üç ifa ayrı-ayrı oldu. Doğrudan Tahir müəllimin sözü. Deyəsən, təsir elədi doğrudan da, amma Noruz məni yenə də təəccübləndirdi, hətta gözlərimizdə yaşardı. Çox gözəl, hər üçünüz çox gözəl, çox mükəmməl ifa, çox əla. Qabil də, Ərzuman da, Noruz da, təbriklər edirəm sizə, müvəffəqiyyətlər. Təşəkkürlər, Tahir müəllim, sözünüz var idi deyəsən? Yox, yox, mən kifayət qədər dediyim, uğurlar arzuluram. Alqışlayırıq dəyərli müsiflərimizi, alqışlayırıq Fürüzə xanım Vadovanı bu günlərim xüsusi olaraq qonaq qismində gəldi, şərəfləndirdi bizi. Zöhrə xanımı gəlin alqışlayaq və Tahir Əkbəri gəlin alqışlayaq. Çox sağ olun, bax, neçə həftələrdir bizimlə birlikdəsiniz, əziyyət çəkirsiniz burada. Və onu da qeyd edim ki, Tahir müəllim, siz də qeyd etmişsiniz dəfələrlə ki, Bizim iştirakçılar gələn ilk gündən bu günə kimi xeylaq dəyişikliklər var. Yəni, Milli Səs layihəsi özlüyündə bir məktəbdir. Sözsüz ki, bax, bu dəyərli münsiflərin qarşısında, bütün xalqın qarşısında ifa etmək özü bir məktəbdir. Alqışlayaq bir daha bizim iştirakçılarımızı və səs faizlərinə baxacaq. Novruz Cəfərzadə 33,155 səs faizi var.
Kabil Bəhramov 33.42 səs faizi var və Arzuman Laçınlı 33.3 səs faizi var. Son SMS-ləri göndərə bilməmişsiniz. Sizə 10 saniyə vaxt verirəm. Geri sayım, siz SMS-i göndərirsiniz. Mən isə stop deyirəm. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, stop. Stop və artıq bir neçə saniyədən sonra biz Milli Səs 3 layihəsində finalçıların adlarını biləcəyik. Mən 3 iştirakçının üçünü də yanıma dəvət edirəm alqışlarınızla və bir elanı nəzərinizə çatdırıram. Öz ifasına, öz səsinə güvənən hər bir kəsə səslənirəm. Milli Səs 4 layihəsində iştirakçı olmaq istəyirsinizsə 050-783-8212. Veriliş bitəndən dərhal sonra zəng vura bilərsiniz, qeydiyyata düşə bilərsiniz. Zəng vurun, qeydiyyata düşün və növbəti Milli Səs layihəsinin iştirakçısı olun. Və son nəticələr hesablanır. Doğrudan da çox gözəl bir yarım final oldu, amma mən sizə söz verirəm ki, növbəti həftə finalımız daha maraqlı olacaqdır. Növbəti həftə 6-cı gün... Və biz finalda kimləri mübarizə aparacağını biz artıq biləcəyik. Beləliklə, səs faizləri var. Və nəticələr hazırdır. 33.3 səs faizi ilə Arzuman Laçınlı bizə vida eləyir. Uğurlar arzuluyuruq sənə Arzuman və finalda yarışacaq iştirakçılarımız. Novruz Cəfərov 33.42 səs faizi var və Qabil Bəhramov 33.55 səs faizi var. Sizə uğurlar arzuluyuram finalda. Arzuman, sən də gözəl iştirakçı olduğun üçün sənə xüsusi təşəkkürlər eləyirəm. Dəyərli tamaşaçılar, unutmayın növbəti həftə axşam saat 9-da Milli Səs layihəsində final günüdür. İnşallah qismət olarsa görüşərik. Hələlik.